Real'dasız. Real TV Baku Expo mərkəzindən canlı yayınlarına devam etdirir. Qeyd edim ki, bugündən başlayan Qarabağın bərpa, yenidən qurma və inkişafı ilə bağlı Rebuild Qarabağ adlı sərgi 3 gün devam edəcək və sərgi səhər saat 10-dan 6-ya qədər bugün sabah və 3-cü gün devam edəcək. Qeyd edim ki, bu sərgidə müxtəlif dövlət və özəl qurumlar öz güşələri ilə, öz stendləri ilə iştirak edir və Qarabağın inkişafı istiqamətində, işğaldan azad olmuş ərazilərin inkişafı istiqamətində gördükləri, görəcəkləri və bundan sonra layihələrlə bağlı ətraflı məlumat verirlər tədbir iştirakçılarına, sərgi ziyarətçilərinə. Və mən hazırda Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin xüsusi stendinin qarşısındayım və bu stenddə də ziyarətçilərə işğaldan azad olmuş ərazilərdə yeni tikintisi davam edən dəmir yol layihələri ilə bağlı məlumat verilir və mən istərdim bu barədə bizə ətraflı məlumatı Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat katibi Natıvan Bayramı versin. Natıvan xanım, xoş gördük. Xoş gördük sizi. Bu sərgidə hansı layihə ilə təmsil olunursunuz və ziyarətçilərə verdiyiniz məlumatlar nədən ibarətdir? Təşəkkür edirəm. Nəhayət ki, Qarabağın yenidən qurulması, bərpası və inkişafı sərgisi demək belə bir gün nəsibimiz, qismətimiz olub ki, biz də qurum olaraq burada təmsil olunaq. Bildiyiniz kimi bu platforma artıq ikinci dəfədir həyata keçirilən bir platformadır və bura özəl sektorla dövlət qurumlarının əməkdaşlığının möhkəmləndirilməsi və daha çox səmərəli biznes platforması hesab etmək olar buranı və onu qeyd edək ki, siz də vurğuladığınız kimi Azərbaycan Dəmir Yolları artıq işğaldan azad olunmuş ərazilərdə iki layihə həyata keçirir. Möhtərəm Cənab Prezidentin təməlini qoyduğu və sərəncamları ilə əsası qoyulan, təməli qoyulan, start verilən bu layihələrdən biri Bərdə Ağdam layihəsidir. Digəri isə Horadiz Ağbənd istiqamətində həyata keçirilən işlərdir. Möhtərəm Cənab Prezidentin təməlini qoyduğu Bərdə Ağdam layihəsi 24 noyabr 2020-ci il tarixidir. Sərəncama əsasən start verilmişdi bu layihəyə. Və hal-hazırda layihə üzrə işlər iki mərhələdə həyata keçirilir. Vurğulayaq ki, bu layihə üzrə 4 stansiyanın tikintisi, bunlar Bərdə, Köçərli, Təzəkənd, Ağdam stansiyalarıdır. Eyni zamanda 133 süni mühəndis qurğunun və 34 yol dəyişənin tikintisi və digər infrastruktur işlərinin həyata keçirilməsi planlaşdırılır və bir çoxu demək olar ki, artıq həyata keçirilib. Qeyd edək ki, onu da vurğulayaq ki, Horadiz Ağbənd layihəsi isə yolun uzunluğu 110.4 kilometrə bərabərdir və bu yolda da intensiv işlər həyata keçirilir. Demək olar ki, mərhələli şəkildə görülən işlərin birinci mərhələsi üzrə işlərin çox hissəsi yekunlaşıb. Hal-hazırda ikinci mərhələnin 62-71-ci kilometrlik hissəsində intensiv işlər aparılır və onu da vurğulayaq ki, bu işlər hamımıza yaxşı məlum olduğu kimi sıx minalanmış ərazilərdə həyata keçirilir və bu işlər mina təmizləmə işlərinə paralel şəkildə həyata keçirilməkdədir. Bunun üçün yolun üçüncü mərhələsi üzrə məhz Bartaz, Ağbənd və sonuncu hesab elədiyimiz Mincivandan digər Ağbəndə qədər olan hissədə isə mina təmizləmə işləri paralel digər işlər həyata keçirilməkdədir. Və sərgidən də gördüyünüz kimi burada bizim platformada sərgi iştirakçılarına foto, video materiallar təqdim olunur. Hansı ki öz doğma ərazilərinə təəssüf ki, hələ ki gedə bilməyən və bu yaxınlarda gedilməsi nəzərdə tutulan vətəndaşlarımız həmin ərazilərdə dövlətimizin onlar üçün hansı infrastruktur layihələri həyata keçirdiyinin şahidi olsunlar. Onlar üçün foto, video materiallarla, eyni zamanda şifahi materiallarla ətraflı məlumatlar verilir və inşallah ki, hər hansı bir force major hal olmazsa 2023-cü ilin sonuna kimi hər iki layihəmizin yekunlaşdırılması nəzərdə tutulur. Təşəkkür edirəm Natıvan xanım, sizə bu sərgidə uğurlar arzu edirəm və bol-bol məlumatlar verməyinizi arzu edirəm ziyarətçilərə. Qeyd edək ki, sərgi 3 gün ərzində davam edəcək və səhər saatlarından başlayan sərgi saat 18:00-a qədər davam edəcək və onu da diqqətə çatdıraq ki, bu sərgidə Azərbaycanın dövlət və özəl qurumları ilə yanaşı Türkiyənin, Rusiyanın, Macaristanın və digər Orta Asiya ölkələrinin şirkətləri, o cümlədən də dövlət qurumları iştirak edir. Burada onların layihələri, gələcək layihələri, Azərbaycanda planlaşdırılan layihələri barədə tədbir iştirakçılarına, sərgi ziyarətçilərinə ətraflı məlumat verirlər. Biz isə Real TV olaraq hələ sərgidək və sərgidən digər dövlət və özəl qurumlarla bağlı canlı yayımlarımızı sizə təqdim etməkdə davam edəcəyik. Realda qalın.